ağciyər xərçənginə qarşı RNT peyvəndi sınaqlarına başlanılıb. İngiltərə sakini olan 67 yaşlı Yanuş Raç ağciyər xərçəngi müalicəsində bu terapiyanı sınayan ilk xəstə olub. Peyvənd xəstənin immunitet sistemində olan xərçəng hüceyrələrini məhv edir və xəstəliyə qarşı müqavimət gücünü artırır. Bu peyvənd ribonukleyin turşu molekullarını insan hüceyrələrinə transfer edən yeni bir vaksin növüdür. Dərmanın klinik sınaqlarına başlanılıb və xəstələr üçün təhlükəsizliyi yoxlanılır. Düşündüm ki, mənim bu tədqiqatda iştirakım gələcəkdə digər insanlara kömək edəcək və nəticədə terapiyanın daha əlçatan olmasına səbəb olacaq deyə Yanuş Raç bildirib. Ümumilikdə tədqiqata 130 könüllünün cəlb edilməsi planlaşdırılır və müşahidələr 7 ölkədə 30-dan çox araşdırma mərkəzi tərəfindən aparılacaq.